İqlim fəaliyyətinin genişləndirilməsi üçün müvafiq maliyyələşmə təmin olunmalı. Turizm sektorunda iqlim ambisiyalarının artırılması, öhdəliklərdən icraya qədər adlı tədbirdə bu məsələyə xüsusi diqqət çəkilib. Tədbirdə turizmdə regenerasiya, adaptasiya və maliyyələşmə yollarının müzakirəsinə də yer verilib. Çıxışlarda ekosistemin bərpasında innovativ maliyyələşdirmə modellərinin əhəmiyyətinə də toxunulub. They are the job we are committed to leading by example, which is very important.